Ve aleyküm selam ve rahmetullahi ve berekatuh. İblis ne zöylezeçtir diye sual verilmiştir. Sualın cevabına geldi işte. Elhamdülillahi vahde ve salatu ve selamu ala men la nebiye ba'de amma ba'de. İblis bütün insanların ve cinlerin ve meleklerin ve Hətta heyvanların belə düşməni olan bir məxluqdur. Dəyərlı müsəlmanlar. Allah Subhanahu va taala ya qarşı çıxmış və Allah Subhanahu taala'nın ən çox qəzəbləndiyi məxluqu İblisdir. İblis yaranmış sayı hesabı bilinməyəcək insanların cəhənnəmə düşməsinə Ailələrin dağılmasına, insanların biri-birinin qanununu tökməsinə səbəb olan yeganə odur. Yalnız odur ki, səbəb olmuşdur ki, insanlar bu fəlakətləri törətsin və nəticədə Rəbbimizin yaratdığı bu gözəlliyi insanın gözündən salsın. Çirkin şeyləri insana gözəl göstərsin, gözəl şeyləri insana çirkin göstərsin və o nə qədər də buna nail olmuşdur. İnsanlar halalı heç sevməzlər. Çoxu. Halal insanlara sadə və primitiv gələr. Amma haram insanlara nə qədər zövqdür. İnsanlar öz halal ailələri üçün xəsislik edir. Və amma haram yol üçün, haram işi üçün, yəni şeytanın bir zövq göstərdiyi bir işə nə qədər pullar xərsləyirlər. Bəli, bu şeytanın insanlar üzərində müəyyən qələbəsidir. O iblis o da öləcək. Bizim kimümü? Yəni bizlər bir neçə səhatlığ əzabla, əzab çəkdikdə ölürük. İblis dəmi heələcək. Təbiidir ki, bu əsla belə olmazdır. Əsla belə olmaz. Deməli iblisin ölümü Bu qədər insanın cəhənnəmə düşməsinə səbəb olmuş və insanların Allahın düşməninə çevirmiş o İblis ola bilməz ki, normal sadə ölüm ilə ölmüş olsun. Təbiidir ki, onun ölümü fərqli olacaqdır. Əvvələn biz onu unutmayaq ki, bəli, o da öləcəkdir. Çünki Allah Subhanahu taala Qurani-Kərimdə kullu men alayha fan Hər bir şey fandır. Hər bir şeyin sonu vardır demişdir. Kullu nafsin zaikatu'l-maut. Hər canlı öləcəkdir. Bəli, deməli İblis də canlıdır, İblis də öləcəkdir. Sadəcə olaraq İblisə zaman verilmişdir. Zaman. Necə ki Allah Subhanahu taala El-A'raf surəsində də 15-ci ayədə 14-15-ci ayələrdə belə keçir. Auzu billahi minash shaytanir recim. Qal e, anzirni ila yawmi yub'athun. Qal innaka min al-munzirin. Adam İblis Adam alayhissalamə səcdə etməkdən sonra Rəbbimiz onu öz dərgahından qovduqda İblis dedi: Mənə zaman ver. Mənim ömrümü artır. Enzirni ila yawmi yub'asun. Hər işin sonuna qədər mənə müddət ver. Yəni ki, qiyamətə yaxına qədər, yəni insanların hamısının öləcəyi vaxta qədər mənə müddət ver demişdir. Allah Subhanahu taala da ona dedi: Sənə müddət, sən müddət verilənlərdənsən. Yəni buyur. Gəl. Sənə ölümü səndən qaldırdım. Müəyyən vaxta qədər ila yawmil waqtil ma'lum. Ma'lum olan vaxta qədər. Başqa ayədə bu şəkildə keçir. Ma'lum olan vaxta qədər. Bəli, deməli şeytanın sonu vardır. Buna əsla şək yoxdur. Və cəmhur el-məhlidə Bunlarla razılaşmışdırlar ki, ila yawmul waqti lma'lum, ma'lum olan gün birinci surdur. Birinci sur çalana çalınana qədər. E, deməli biz bilirik ki birinci surda, birinci sur, yəni İsrafil alayhissalam birinci suru çaldıqda hər kəs öləcək. Bütün canlılar hansı planetdə, harada, həmin vaxtı insan, cin varsa hamısı öləcək. 2-ci sur çalınanda insanlar qalxacaqlar hesaba. Deməli 1-ci surla 2-ci surun arasında şeytanın ölüm müddətidir. Ölüm müddətidir. Şeytan 1-ci surdan sonra öldürüləcəkdir. Bunu əhlüsünnənin bütün alim adamları bunda yekdildirlər. İbn Abbas İbn Abi Hatim'den rivayet olunmuş hadisdə İbn Abi Hatim İbn Abbasdan rivayet edir. Əs-Suyuti e, də e, Durarül Mansur kitabında bunu qeyd edir ki şeytanın ölümü 40 il olacaqdır. 40 il. Subhanallah. Əziz müslümanlar, insanlar və cinlər saniyələrin içində ölüm əzabını çəkir maksimum dəqiqənin içində. Yəni ölüm əzabı e, bizim bildiyimiz e, insanların e, yatağa düşməsi ölüm əzabı deyil. Ölüm əzabı gəldi, o saniyələr sürür, tamamlanır. Bizə görə tamamlandı, iş bitir. İnsanlar üçün, heyvanlar üçün, cinlər üçün bu bu şəkildədir. O canvermə mərhələsi, yəni yatağa düşdü, uzun müddət yatdı, o ölüm deyil. Ölüm, ölümün gəlişi O bir dəhşətdir, dəhşət. Ölüm mələyini görən insan həyacından gözlərini o qədər açır ki, az qala gözün bəbəyi yerindən çıxsın. Hələ insanlar. Bu insanın verdiyi ölümün dəhşətidir. Allah Subhanahu taala onu dəhşət adlandırmışdır. Ölüm çünki bir dəhşətdir, çünki ölümdən qayıdıb onu bizə danışa biləcək hələ heç yəsi olmayıb. Çünki ölüm mələyini ki insan gördü, artıq geri yol yoxdur. Yəni o klinik ölümlər ölüm mələyini görmək deyil. O hələ ölüm deyil. O müəyyən xəstəliyin müəyyən mərhələsidir. Çünki çünki ölümü, ölüm mələyini gördükdən sonra həyat yoxdur. Zaten o yaşaya bilməz. Hələ insan. Deməli bu iblis üçün 40 il çəkəcək. 1-ci surla İkinci surun da arası 40 ildir. Səndə mə insanlar öldükdükdən sonra ikinci suru ilə birinci surun arasındakı o 40 ildəki insanlar ölü kimi qalacaqlar. Sonra yenidən diriləcəklər. Zaten Allah Subhanahu taala insanları öldürüb məsələn bir saatdan sonra yenidən dirildə bilərdi hesaba. Səndə mə bu 40 il müddətində şeytan iblis 40 il əzab çəkəcəkdir. Ona görə Allah Subhanahu taala hələ hamısının yatızdırmışdır. Bunu el-Bəğavi "Mənə zaman ver" ayəsinin A'raf 15-in təfsirində el-Bəğavi bunu gətirir ki, həmin 40 il müddətində şeytana əzabla ölüm, ölümün əzabını 40 il çəkəcəkdir. Amma onun necə ölməsi haqqında gələn e, rəvayətə isə e, əhlüsünnənin səhih sənədlərində, yəni İmam Buxari, Müslim kimi e, mötəbər kitablarımızda bu qeyd olunmamışdır. Və bu cür rəvayət vardır, e, sənədləri zəifdir, e, səhih deyil, sənədləri zəifdir, amma yenə də onun deməyin yeri vardır. O barədə danışmağın yeri vardır. E, yəni yenə də, yəni etibar baxımından e, diqqətinizə çatdırıram ki, e, sizə hal-hazırda oxuyacağınız e, bu rəvayət bu e, səhnətləri səhih deyil. Amma e, bunu e, əhlüsünnənin kitabları qeyd edir. Bu ibrət xarakterli çox e, qulaq asmağa dəyər. Çünki bizim hamımızın ortaq bir düşməni vardır. Allah Subhanahu taala da Qurani Kerimdə dəfələrlə ey insanlar sizin düşməninizdir şeytan. Açık aşkar düşməninizdir. Biz o düşmənimizin ölümünü bilmək istəyərdik. Eee, bu ona görə də e, burada Ehnaf bin Qays rəvayət elir deyirmən Omar ibn Hattabun dövründə xəlifə olan dövründə onu axtarırdım. Onun üçün gəlmişdim Mədinəyə. E və orada Kəbəni gördüm. İnsanlar onun ətrafına yığılıb e, söhbət edirdilər. O onlara İblisin necə öləcəyindən danışırdı. Və o dedi: Allah Subhanahu taala Adəmi Adəmə ölüm mələyi gələndə Adəm əleyhissalam deyir: "Ey mənim Rəbbim, sən məni öldürürsən, mən ölürəm. Amma mənim düşmənim yaşadı. Mən ölürəm, düşmənim yaşadı." Allah Subhanahu taala deyir: "Ey Adəm, sən cənnət əhlisən. Sənin ölümün cənnət, sənin ölümün sənin cənnətə daha tez getməndir. İblis isə o bir dəhşət çəkəcəkdir." deyr Allahum onlar mı onu mənə göstərəsən o iblis necə öləcək Allah Subhanahu taala iblisin ölümünü ona göstərir Adam alayhissalam iblisin ölüm halını gördükdən sonra deyil Hasbi hasbi mənə bastir Allahum mənə bastir mən rahatladım Dəyərli müsəlmanlar iblisin ölümü bir dəhşət olacaqdır Allah Subhanahu taala bütün canlıları bütün canlıları öldürdükdən sonra, yəni birinci surdan sonra ölüm mələyinə, melekul mauta, ölüm mələyinə deyəcək. Ey mənim ölüm mələyim. Sənə verdiyim əsl simada tam olaraq bir dəhşət simasında həm də qəzəbin içində İndi gedəcəksən düşmənimin canını almağa. Ölüm mələyini hələ heç kəsin görmədiyi, yəni heç bir canlının onu o simada görmədiyi bir simada. Allah onu heç kəsə göstərməsin. O simada ölüm mələyi şeytanın üzünə üzərinə şığıyacaq. Və şeytan da heçiyəsi yoxdur, tədirgindir. Və bilir ki vaxtı məlum çatmışdır. Danışdığımız müqavilə vaxtı çatmışdır. Şeytan ölüm mələyini görəndə o dəhşətdən elə bağırır ki sanki bütün yer üzünə illər ün vurmuşdur kimi. Dəhşətdən bağırır və qaçmağa başlayır. O qaçdıqca ona əzab olsun deyə Həmen yanındadır bölünmələyi. Heç yerə qaça bilmir. O yerin şərqindən mərkəzinə doğru qaçır. Yerin tam mərkəzində, yerin də tam mərkəzində Adəm əleyhissalamın məzarıdır. Tam mərkəz deyildi isə işte, burada yerin mərkəzi keçir. Yəni təqribən indiki, hal-hazırdakı Məkkə divarında o ərazilərdə bir yerdə. Onu iblis bilir harada öldüyünü. Rəvayətdə keçir, onu orada ölüm mələyi haqlayır, tutur. Və onu da qovmasına səbəb həyacandır. Və bu 40 il çəkmə mövzusudur. Orada onu haqlayır, onu tutur. Və ona elə dəhşətli əzab verir ki yaranmış bütün insanların Daha doğrusu tutduqdan sonra iblis deyir: "Ey ölüm mələyi, sən məni hansı növ ilə öldürəcəksən? Hansı növ ilə? Sən demə ölüm mələyinin də öldürmə növləri var imiş. Yəni hər anı bir şəkildə öldürülmüş, növü var imiş, əzabının növü var. O növ də hər kəsə görə dəyişir. İnsan vardır zinakardır. İnsan vardır şarab şarab içəndir. İnsan vardır fərqli cəzala cəza verəndir. Yəni hər kəsə öz etdiyi zövqünə cəzasını görə cəza verir. İndi onu özün üstə səfirlədin. İblis soruşur: "Mənə hansı növdə cəza verəcəksən?" O deyir: "Dünyaya gəlmiş keçmiş bütün insanları bütün cinlerin her birine verilmiş azabın hamısını bir araya toplasan, o ne azabdırsa sana o azab verilecektir. Ve hemen başlayır onu ona azab vermeye. O ele feryat edir ki, hatta ölüm meleğinin özü bile onun feryadından narahat olur. Düşünebilirsiniz mi? bütün gəlmiş keçmiş insanlara verilmiş əzab bir yerə yığılıb ona verilir. Və beləliklə də işkəncənin yarısında ölüm mələyi onu buraxır. Sanki bir heyvanı yarı kəsmiş buraxdığın kimi. İndi o ikinci qaçış necə olar? Birincisindən də qəhşət. Çünki birincisində hələ sağlam qaçırdı. İndi isə onun əlindən yarı vəziyyətdə qaçmışdır. Əslində əlindən qaçmamışdır. Allah Subhanahu Taala ona işkəncəni artır, işkəncəni artır deyə əmr etmişdir. Və o onu yarı vəziyyətdə buraxır. Və İblis dünyanın qərbinə doğru qaçır. Və ölüm mələyi də onu qovur. Ölüm mələyi rahat qovur, çünki ölüm mələyi tədirgin deyil. O onun əlindədir. Sanki hədəf insanın divarında olduğu halda o insan rahatdır ki bil yerə qaça bilməyəcək və amma onu həyecan versin deyə qovur bax eyni o tipli ölüm mələyi onu qovur və yenidən o qaçır yenidən gəlir dövr edir yerin tam mərkəzinə adam əleyhissalamın qəbrinin cân oruna və orada onu tutur və bu işi tamamlayır və onun ölümün əzabı gəlmish keçmiş bütün əzabların ən üstünüdür. İblis qədər heç vaxt, heç kəs, heç bir canlı əzab çəkməmişdir. O hələ dünyada etdiyi bütün zövqünün, çəkdiyi bütün keyfin ağrısını, acısını Allah Subhanahu taala ondan dünyada alır. Necə ki insanlardan da elədir. İnsan dünyada keyf etməsinə baxmasın. O günahkarlar Sən bil yenə ki, etdiyin bütün keyfi qətirə qətirə dünyada qoyacaqsan, vurunundan töküləcək və öləcəksən. Və öldükdən sonra isə sən cəhənnəm gözləyirsən. Ey insan, sən bu şəkildə olduğunu halda iblis də elə. Axı iblis iblislə bəzən insanlar düşünür. İblis düşmən olsa belə keyf edir. Öz bildiyini yaşayır. ve ne istiyor edir. Ama unutma, İblis, Allah spontalı ona ele keyif növünü vermiştir ki, her keyfi edende onun nece azab ile burnundan töküleceğini bilir ve o keyif onun damağında kalır. Çünkü o elimlidir. O bilir hansı şekilde ölecektir. Bəli, değerli Müslümanlar, İblisin ölüm hadisesi, e, yani ləvayət e, olunmuş e, bu sənədlər zəif olan sənədlərdə bu şəkildə keçir. E, Allah ən gözəlini bilir. Biz qəlbimiz bir az soyusun deyə e, biz bu barədə danışdıq. Çünki bizim üçün çox da əhəmiyyət kəsb etmir. Bizə lazım olan Allahın cənnətidir. Bizə lazım olan iblisin intiqamı deyil. Çünki intiqam alan el-muntəqim olan Allahdır. Təbii dir ki, o elə intiqam alacaqdır ki, iblis dəfələrlə peşman olacaqdır etdiklərinə. Vel ilmu inda Llahi <laughs> Taala va axirud da'wana anil hamdu Lillahi Rabbil alamin. Vessalamu alaykum ve rahmatullahi ve barakatuh.